Dedik ki, ilk dövlət qurumlarımız Azərbaycanda dedik, iqtisadi quruluşun dağılma səbəblərini birinci xatırlayaq. Dağılma səbəblərimiz nələr idi? Başım qaldı. Təbəqələşmənin olması, sonra təbəqələşmə ilə bərabərində sosial bərabərsizliyin yaranması, insanların tayfalar daxilində bəzilərinin əlinə hakimiyyətin daha çox keçməsi, bunlar iqtisadi quruluşun dağılmasına gətirib çıxaracaq. Və biz Tunç dövründə də öyrənmişdik ki, tayfalar artıq bir-birlərinə mübarizə aparır və iri tayfa ittifaqları yaranacaq. Azərbaycanda iri tayfa ittifaqları Azərbaycanın cənubunda yaranmışdır. Cənub dediyimiz bölgə haradır? Mən buradan xanlıqlardan göstərəcəm sizə. O biri xəritədə. Cənubu bölgə baxın, bax bu rəqəmlər olan var. Bu 5, 1, 3, 4, 2 olan hissədir. Biz isə bu hissədə əsas öyrənəcəyik. Urmiya gölü ətrafında. Urmiya gölü ətrafında Azərbaycanda ilk dövlət qurumları və tayfa bilir. Niyə Urmiya gölü ətrafı? Niyə Cənubi Azərbaycan sualını verəndiysə uşaqlar, yazıda saxlayın. Cənubi Azərbaycanın Mesopotamiya ilə sıx iqtisadi siyasi əlaqələr olması. Cənubi Azərbaycanın tayfaları Şumer tayfaları ilə həm bir-birinə qarşılıqlı ticarət, həm də Şumerdəki olan dövlətlərin Cənubi Azərbaycanın Urmiya gölü ətrafında hücumları orada elə bir həmin tayfaların özünü müdafiə instinktinin yaranması və oradakılarla əlaqə yaratmasına görə ilk dövlət qurumlarımız və tayfa birliklərimiz yaranacaq Cənubi Azərbaycan. Azərbaycanın ilk dövlət qurumu eradan əvvəl 3-cü minilliyin birinci yarısında Aratta dövləti idi. Urmiya gölünün cənubunda yaranmışdı. Ümumiyyətlə Urmiya gölü ətrafında əsasən hakimiyyəti mövcud idi. Aratta dövlət qurumunun hökmdarı Şumerlərdə kimi Ensi ləqəbini daşıyırdı. Biz Arattanın münasibətlərini Ur-Uruq şəhəri ilə bərabər aparıq. Enmarker və Aratta dastanı var. Şumer dastanlarına. Orada onun adı keçir. Orada Şumerlərlə Ur şəhəri arasında, daha doğrusu Şumerin Ur şəhəri ilə Aratta dövləti arasında həm dostluq münasibəti olduğu qeyd olunur, həm də düşmənçilik münasibəti olduğu qeyd olunur. Hökmdarlar irsən keçəcəkdi. Sonra burada həmçinin çox tanrıçılıq mövcud olacaqdı. Mütləq monarxiya mövcud olacaqdı. Bir hökmdarın sözü keçəcəkdi. Məsələlər xalq yığıncağında həll olunsa da, yəni danışılsa da sonda qərarı hökmdar verir ki, bu da mütləq monarxiyanın olduğunu ifadə edəcəkdir. Dedi ki, Aratta Urmiya gölü ətrafındaydı. Yenə dedim, Aratta haqqında məlumatı siz Enmarker və Aratta dastanında öyrənirsiniz. Azərbaycan cənubunda yaşayan tayfalar. Cənubda yaşayan tayfalar hansılardır? Kuti, Lulubi, Su, Turukkilər. Şimalında yaşayanlar hansılardır? Şimali Azərbaycan artıq bizik, yəni müasir Azərbaycan Respublikasıdır. Naxç, adı üstündə Naxçıvan bölgəsi, Gərgər və yaxud da Qarqar, Qarabağ bölgəsi olacaqdır. Həm şimal, bugünkü Lerik, Astara, Lənkəran bölgəsində yaşayanlar, həm şimal, həm cənub isə olacaqdır Kaspilər və Kadüsilər olacaq. Gələk Kuti dövlət qurumuna. Kuti dövlət qurumu 3-cü minilliyin ikinci yarısında yaranmışdı. Türk mənşəli dövlət idi. Ərazisi Urmiya gölündən İran körfəzinə qədər yayılmışdı. Niyə Urmiya gölü? Və Urmiya gölünün qərbində yaranmışdı. Cənubunda yox, qərbində yaranacaqdı. Niyə İran körfəzinə? Kuti dövlət qurumunun Şumerlərlə münasibəti həm ticarət var idi, həm də o dövrdə Mesopotamiyada Akkata qarşı ciddi mübarizə aparılırdı. Sonda Akkad dövlətinə qarşı qəti hücuma keçərək və Mesopotamiyadakı üsyanlardan istifadə edərək Akkadları süquta uğradacaq. Lakin Akkadları süquta uğratsa da Şumerlərin idarə etməsinə toxunmayacaq. Yəni əvvəlki canişinlər, yəni Akkad dövründən qalan Şumer və Akkad canişinlər vəzifədə qalacaqdı. Heç bir şey toxunmur. Sadəcə şəhərlər arası sabitlik yaradacaqdı, məbəd tikintilərini davam elətdirəcəkdi və normal həyat sürüləcəkdi. Lakin İdarəçilikdə Şumer və Akkad canişinlərin saxlanması Kutilərin vəziyyətini ağırlaşdıracaqdı. Və bir əsrlik hökmranlıqdan sonra 3-cü minilliyin sonlarında Kuti dövlət qurumunun sonuncu hökmdarı Tirikana qarşı Şumerdə üsyan qalxacaqdı və onu taxtdan salacaqdı, Kuti dövlət qurumunu süquta uğradacaqdı. Lulubi dövlət qurumu. Buna həm də Kutilərə dağ əjdahaları deyilirdi, bunu yadınızda saxlayın. Lulubi dövlət qurumu isə olacaqdı Urmiya gölünün cənubunda. Baxın, qərbi, Urmiya gölünün qərbi, Urmiya gölünün arxasıdır, yəni sol hissəsi. Bax, buradır, bu bölgədir. Cənubu isə bu cür. Kutilər burada yaşayırdılar, dağ əjdahaları adlandırılır. Lulubilər isə bu bölgədə yaşayırdılar və bunlar da demək ki, Lulubi dövlət qurumu da 3-cü minilliyin ikinci yarısına yaranmışdı.
Onlar da Akkatara qarşı mübarizə aparırdı. Əsasını İmaşqın qoyacaqdı. Ən qüdrətli hökmdar isə Anubani. Anubaninin qələbə sütunu Akkatara qarşı mübarizə aparılmasında və ona qarşı zəfərlərini ifadə edən daş sütunu olacaqdı. Hökmdarı padşahla adlandırılacaq. Bizə görə ən çox qabağımıza çıxan suallardan biri, daha çox bu mövzuda ən çox qabağımıza çıxan suallardan biri Kuti dövlət qurumu ilə Turki Lullubi dövlət qurumunun oxşar cəhətdən. Hər ikisinin oxşar cəhəti türk mənşəli olması, Urmiya gölü ətrafında yaranması, Urmiya gölü ətrafında yaşaması, fərqi yoxdur, yaranması və yaşaması fərqi. Yaşama tayfadır, yaranma dövlət qurumudur. Sonra Akkatara qarşı mübarizə, çox tanrısı olması, 3-cü minilliyin ikinci yarısında yaranması, 3-cü minilliyin ikinci yarısında da süqut eləməsi. Yəni, buna başqa cümləni verirsiniz. Eyni milletə yaranıb, eyni milletə süqut edirlər. Bu forma verə bilərsiniz. Və yəni bunları verirsiniz. Lullubilərində sərhədləri Diyala çayına qədər gedir, uzanacaqdır. Əslində Diyala çayının bir qolu İran körfəzinə qədər gedib çıxır. Amma İran körfəzi yazmırlar da, Diyala yazılır. Ona görə siz Diyalanı nəzərdə saxlayın. Yəni İran Urmiyadan Diyala çayına qədər ərazilər Lullubilərindir, Urmiyadan İran körfəzinə qədər ərazilər isə Kutilərin olacaqdır. 3-cü minillik hadisələrə baxdığımızda yadınıza biz ümumi tarixdən biraz sintez edib, ən çox da qabağımıza çıxan suallardan da biri buydu. Baxın, 3-cü minillikdə Şumerdə vahid dövlət yaranacaqdır, Akkad dövləti, düzdür? Şu Mesopotamiyada. 3-cü minillikdə Hindistanda ilk sivilizasiya yaranacaqdır. 3-cü minillikdə Çində ilk sivilizasiya yaranacaqdır. 3-cü minillikdə Misir vahid formada mövcud olacaqdır. Baxın ha, yaranmır. Mövcud olacaqdır. Piramidalar yaranacaqdır. 3-cü minillikdə həm də biz keçəcəyik Yunanistanda və yaxud da Avropada ilk mədəniyyət, sinifli mədəniyyət, Krit mədəniyyəti yaranacaqdır. Baxın, bunları burada deyirik videorolikdə paylaşılacaq və onları olduğu kimi dəftərə qeyd edilir. Çünki hər zaman çıxa bilər. Eyni ilə 3-cü minillikdə Azərbaycanda Aradda dövlət qurumu yaranacaqdır. Kuti Lullubi dövlət qurumu yaranacaqdır. Birinci yarısında Aradda, ikinci yarısında bunlar və bunların hamısının fəaliyyətini bir cədvəl halında dəftərinizə yazırsınız. Çünki oxşarlıqlar artıq buradan hazır olmalıdır. Və mən sizdən soruşacağım. Açıq deyim, gələn dərsdə soruşacağım. Gəldik. 3-cü minillik sonlarında bu dövlət qurumları süqut edəndən sonra Urmiya gölünün cənubunda yaşayan Turukkilər Erdən əvvəl 2-ci minillikdə güclənərək Tayfi ittifaqı vəziyyətini alacaq. Sularla, Lullubilərlə və Kutilərlə birləşərək Turukkilər o dövrdə Assurlara qarşı uğurlu müharibə aparır. Biz hardan biri Assurlara Azərbaycana hücum edib? Bayaqçı dərsdə dedik, adadların adında Muncuq var, Xocalda tapılan. Bax, oradan bilirik ki, Azərbaycanın cənub bölgəsi Assurlara qarşı mübarizə aparır. Hətta Lullubilər, Turukki tayfaları, daha doğrusu Assurun Şuara vilayətini ələ keçiriblər. Babilin Hammurapi hökmdarın dövründə isə onun ərazisində məskunlaşıblar. Və Erdən əvvəl 2-ci minillikdə Azərbaycanın Mesopotamiyadan gələn hücumlarla əlaqədar olaraq burada yaşayan tayfalar vahid bir dövlətin yaranmasına təkan verəcək hadisəyə gətirmişdir. 2-ci minillik hadisələrə baxdığımızda, Misrə baxdığımızda imperiya çevrilməsi, 3 hökmdarı, o hökmdarların fəaliyyəti hamısı, beynəlxalq müqavilə hamısını qeyd edirsiniz. Bunlara baxdığımızda haqlarında ilk dəfə məlumatı qeyd edirsiniz dəftərinizə, yəni Çin mənbələrində ilk dəfə məlumat. Çinə baxdığımızda ilk quldar dövlətlər yaranacaqdı, bunu deyirsiniz və hieroglif yazı sistemi yaranacaqdı. Hindistana baxdığımızda yaratdığımız Mohenjo-daro Harappa mədəniyyətini süquta uğradırır, Ari tayfalara gəlir, Ari tayfalara vahid xalqı yaradır, bir də dəmir emalı yaranacaqdır və kasta quruluşu yaranacaqdır. 4 dənəsi, dediyim kimi gəlin dəfə yoxlayacağım dəftərləri. Bir də haram dedik, Çini dedik, bunlar da sizin 2-ci minillik nədir? Azərbaycan tarixinin hadisələri bunlardır, ümumi tarixin hadisələri isə digərləri ki, bunları da əzbərləyirsiniz. Oldu? Dərsiniz bu qədərdir.